Hasmen, ilk önce ben bütün kulüp üyelerine, CBS şirket adına, CBS Sport Company adına devlet teşekkürümü bildiriyorum. Bugün burada hangi manada çok mühteşem bir gündür. Şahsen hem bizim şirketler grubumuzun tarihinde ve aynı zamanda sırf benim bir insan ve vatandaş olarak. Belə ki, bugün burada CBS şirketler grubu özlüyündə 12 şirketi əhatə edən bir şirkətdir və əsası tərəfindən 2004-cü ildə qurulmuş bir şirkət idi. Və düz 12 il bundan öncə sizin bundan bəlkə də bir an bir, belə deyək ki, unutmuşsunuz, bilmirsiniz, amma mən bir kiçik bir sürpriz sizin üçün hazırlamışam. Nədə bir tarixdə 2002-ci ildə sizinlə işgüzar görüşdə əsas olsun ki, bu cəhanı artıq tərk edən Respublikanın əməkdar mühəndisi Mahmud Qurbanov görüşmüşdür. O anda o sizə bir cavan oğlan haqqında söyləmişdir, hansı ki Azərbaycan Dövlət Neft Şirkətinin Azərneft Yanacaq İstehsalat Birliyində çilingər, fəhlə vəzifəsində çalışırdı və o cavan oğlan 5-6 xarici dil bilən bir insan idi. Siz zəng etdiniz Azərneft Yanacaq İstehsalat Birliyinin o vaxt ilk direktoruna Zakir Seyidova və bu barədə müəyyən bir təcrübəmizi bildirdiniz ki, necə olur ki, bizdə çilingərlər bu qədər xarici dil bilib, lakin müvafiq şöbələrdə çalışmırlar. Və dərhal martın 18-i 2002-ci ildə məhz həmin o cavan oğlanı texniki iqtisadi əlaqələr şöbəsinə, daha doğrusu sonradan xarici iqtisadi əlaqələr şöbəsinə köçürdülər və həmin o cavan oğlanı həqiqi mənada böyük bir bilik, səviştə qazanmasına, kariyerasına start verdiniz. Həmin o cavan oğlan bugün sizin qarşınızdadır, münasib mənim. Mən sizə 12 il sizə öz sözü şəxsi təşəkkürünü verəcəm və çox şadam ki, məhz bugün, bu anda, 12 ildən sonra məhz belə bir gözəl bir atmosferdə mən eyni zamanda da sizə bir vətəndaş kimi sizin Azərbaycan xalqı üçün, Azərbaycan milləti üçün düz 35 ildən artıq xidmətlərinizə görə, neft, qaz sənayesində xidmətlərinizə görə və şəxsən hətta bəlkə də heç bilmədən, tanımadan, çünki biz bu ana qədər heç bir yerdə görüşməmişdik, öz xeyir xalqlığınızı göstərsiniz. Bir daha sizə və bütün klub üzvlərinə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun.